İngiltere'de bir toy merasimi facia çevrilip. Son haber azın malumatına göre beyin serhoş kardeşi gelini pilləkənlərdən aşağı itələyib. Bey ise kardeşini müdafiye ettiği için gelin ayrılmak kararına gelip. Hadise Ceredigion şehrinde meydana gelip. Stefan Ulison ve Erin Mason George cütlüyü evlenmek kararına gelip. Toyda beyin kardeşi Thomas həddən artıq spirtli içki qəbul etdikdən sonra yerinə hücum edərək onu pilləkənlərdən aşağı itələyib. Sonra isə gəlinin anasına və bacılarına hücum edib. Bəy isə davada qardaşının tərəfini tutub. Erin polisə müraciət edərək boşanmaq istəyib. Amma toydan 24 saat keçmədiyi üçün cütlüyü boşamaq mümkün olmayıb.